Ermənistanda problemin həlli üçün Rusiyaya birləşmə olmalıdır. Axar.az xəbər verir ki, bunu Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Jernovski deyib. Nə etmək lazımdır? Artıq 30 ildir orada vəziyyət belədir. Əgər Erməni problemini götürsək, o 300 ildir var. Həl çar dövründə olduğu kimi bir dənədir. Rusiyanın tərkibinə qatıb Yerevan quberniyası etmək hər şeyi sakitləşdirəcək deyə o bildirib Jernovski deyib ki, Ermənistanda hamını hazırda Tanışıqlar masası ətrafında toplamaq çox çətindir. Ermənistan parlamentinin qərar qəbul etməsi lazımdır. Görürsünüz ki, artıq parlament iclası baş tutmur. Ona görə ki, Paşinyanın mənim addımın bloku iclasa gəlmir. Yəni dəyirmi masa mümkün deyil. Ermənistan dünyanın Qafqaz, Şərq deyilən hissəsindədir. Hansı ki, burada məsələlər güclə həll edilir. Ermənilərdən Rusiyanın tərkibinə katılmaq arzuları ilə bağlı sorğu keçirilməlidir və əgər onlar imtina etsələr Bir daha Ermənistan'a kömək etməmək lazımdır. Siyasətçi Ermənistanda hakimiyyət dəyişliyinin qaçılmaz olduğunu bildirib. Onun proqnozuna görə, yaxın günlərdə ölkə əhalisi yeni siyasi rejim formatında oyanacaqlar. Cirnovski Paşinyanın ölkə sərhədlərindən xarizə qaçacağını ya da AB səfirliyində gizlənəcəyini söyləyir.